bayram günlərində həm paytaxt sakinlərinin, həm də şəhərimizi üst tutan qonaqların müraciət etdiyi mədəniyyət ocaqları arasında muzeylər xüsusi yer tutur. Bəs görəsən, bayram günlərində hansı muzeylər fəaliyyət göstərəcək? Bayram günləri ilə əlaqədar olaraq şəhərimizdə bir çox mədəniyyət ocaqları fəaliyyət göstərir ki, onlar arasında muzeylər də var. Bu muzeylərdən biri Azərxalça Açıq Səhmdar Cəmiyyətidir. Azərbaycan xalçalarının zərifliyini, incəliyini və maraqlı ornamentlərlə zəngin çeşidlərini görmək istəyənlər birbaşa ora üst tuta bilərlər. Bayram günlərində təbii ki, Azərxalçanın qapları, şorumun qapları hər kəsin üzünə açıqdır. Səhər saat 10:00-dan axşam saat 19:00-a qədər fəaliyyət göstərəcəyik. Növbəti muzey isə 7000 eksponatla fəaliyyətə başlayan və hazırda 20000-dən artıq eksponatın saxlandığı İstiqlal Muzeyidir. 6 zaldan ibarət İstiqlal Muzeyinin birinci zalında dövlətçilik tariximizə aid faktları əks etdirən əşyalar saxlanılır. Ekspozisiyanın ikinci zalı 19-cu əsrin ikinci yarısından 20-ci əsrin əvvəllərinə dək olan dövrü əhatə edir. Üçüncü zalda Cənubi Azərbaycanda baş vermiş milli azadlıq hərəkatlarını əks etdirən eksponatlar nümayiş olunur. Muzeyin iki hissədən ibarət olan dördüncü zalında isə repressiyaya məruz qalan görkəmli şəxsiyyətlər, eləcə də İkinci Dünya müharibəsi haqqında məlumatlar verilir. Beşinci zalda isə 1989-cu ildən deməli başlanan meydan hərəkatı, 90-cı il yanvar, 90-cı yanvar hadisələri, Xocalı soyqırımı, 92-ci il Azərbaycanın milli qəhrəmanları haqqında məlumat verilir. 6-cı zalımız isə müasir dövrü əhatə eləyir, müstəqillik dövrünü. Yarat müasir incəsənət məkanı da bayram günlərində ziyarətçilər üçün açıqdır. Həftənin bazar ertəsi istisna olmaqla, sənətsevərlər burada bir-birindən maraqlı, orijinallığı ilə seçilən sərgilərlə tanış ola bilərlər. Azadlığa monument, müşahidə olunmayan arzular və sükutun səsləri adlı ekspozisiyalar həm tarixi dövrün müəyyən mərhələlərindən, həm də cəmiyyətdəki mövcud problemlərdən qadın azadlığı mövzusundan bəhs edir. Gəzə biləcəyiniz növbəti məkan isə Azərbaycan Milli İncəsənət Muzeyi ola bilər. Burada daimi ekspozisiyadan əlavə 1920-1980-ci illər Azərbaycan rəngkarlığı və qrafikası adlı yeni sərgidə nümayiş etdirilir. 20-ci əsrin əvvəllərində təsviri sənətdə gedən gərgin yaradıcılıq axtarışları, bədii eksperimentlər burada görkəmli rəssamların yaradıcılığı ilə təmsil olunur. Xanım Paşazadə, Məmməd Bağır Kərimov, Sevgi Əlizadə, Xavər Zayrova, Mədəniyyət Xəbərləri. Dost İnklüziv İnkişaf və Yaradıcılıq Mərkəzində iqlim dəyişmələrinin uşaqlar üçün qlobal təsirləri mövzusunda tədbir keçirilib. İstifadəyə yararlı olmayan eko və biomateriallardan Yaşıl Dünya naminə həmrəli ili çərçivəsində hazırlanan əl işlərindən ibarət sərgiyə baxış olub. Daha sonra uşaqlara iqlim dəyişmələri ilə bağlı maarifləndirici təlim keçirilib. İnteraktiv diyaloq baş tutub. Tədbirimizin məqsədi də Dost İnklüziv Mərkəzin fəaliyyəti ilə uşaq hüquqları ilə məşğul olan bu sahədə fəaliyyət göstərən qeyri-hökumət təşkilatlarını tanış etməkdir. Eyni zamanda bu tədbir çərçivəsində vətəndaş cəmiyyəti təsisatları tərəfindən uşaqlarımıza iqlim dəyişmələrinin uşaqların həyatına təsirlə bağlı təlim keçiriləcək.